Görürsən toylarda, məclislərdə əxlaqdan, tərbiyədən uzaq olan insanlar 100 qram, 150 qram o zəhrimar arağı içəndən sonra düşür ortaya, başlayır meymunluq eləməyə, hoppanıb düşməyə, yetənə yetir, yetməyənə bir daş atır. Yersiz gülür, yersiz hərəkətlər eləyir, özünə xoş gəlir, istəyir ki, hamı bunu görsün. Çünki öz işi özünə xoş gəlir də, elə bilir ki, yaxşı hərəkət edir. Amma ağıllı insanlar gedir arxada oturur, arxada oturur. Başını salır aşağı, bir loğma çörəyini yiyir, lazım olsa 50 qram içir, özünü ağılla aparır. Deyir ki, qoy bunu heç kim görməsin, bu hamını görsün. Çünki etika, mədəniyyət, tərbiyə, əxlaq ayrı şeydir. Hər bir evlad evdə aldığı tərbiyəni küçədə nümayiş elətdirir. Yaxşı evladlar, yaxşı uşaqlar atanın, ananın üzünü ağ edir. Hamı deyir ki, sağ olsun, plankəzin uşağı yaman yaxşı tərbiyəli uşaqdır. Amma o tərbiyəsiz, əxlaqdan kənar uşaqları görsünüz, hamı barmaqla göstərir. Deyir, plankəsin oğlu deyir, plankəsin nəvəsidir, pis yoldadır, pis uşaqdır. Görürsən, pisi hamı pis kimi tanıyır. Amma yaxşını adı çəkiləndə də hamı deyir ki, hə, plankəs yaxşı uşaqdır. Havaldı ona tərbiyə verən atanın anıya.